Azərbaycan Universitetində döşəmənin çökməsi, 18 yaşlı tələbənin yıxılaraq xəsarət alması ilə bağlı məlumat yayılıb. Hadisə nəticəsində tələbə döş qəfəsinin travması diaqnozu ilə kliniki tibbi mərkəzə hospitalizasiya olunub. Hadisə ilə bağlı Azərbaycan Universitetindən bildirilib ki, hadisə bu gün səhər saatlarında baş verib. Universitetdə iki mərtəbənin arasında üzərinə çıxmaq olmaz yazısı olan yüngül panel lövhələr var. Birinci kurs tələbəsi həmin konstruksiyanın üzərinə çıxıb. Nəticədə o mənfi birinci mərtəbədən mənfi ikinci mərtəbəyə yıxılıb. Universitet tərəfindən tələbəyə ilkin tibbi yardım göstərilib, təcili yardım çağırılıb. Təcili tibbi yardım briqadası tərəfindən tələbəyə yerində ilkin tibbi xidmət göstərilib. Tələbə xəstəxanaya aparılıb və valideynlərinə məlumat verilib. Universitetdən həmçinin bildirilib ki, tələbə müayinə olunub, vəziyyəti yaxşıdır və evə buraxılıb.